Salam, hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləciləri. Mas hazırda dayanacağa yaxın, 569 nömrəli marşruta yaxın belə bir 4 otaqlı, 2 mərtəbəli həyət evi satışdadır. Ev 1.5 sotda tikilibdir, yəni 150 kvadratda tikilib. Mərtəbə arası monolit betonludur. 4 otaqdan ibarətdir, tam təmirli vəziyyətdədir. Qaz, su, işıq daimidir. Bu evi nümunə göstərir. Kül sürüdür, zircəmsi var, kombi üçün yeri artıq hazırdır. Ev tam təmirli vəziyyətdədir, yaşayışa yararlı bir vəziyyətdədir. E, Həttinə 2 maşın rahatlıqla yerləşir və evin bu künüs hissəsində həyətdə burda e, güləşmək üçün də yer saxlanılıbdır. Evə daxil olaq. Evə daxil olduqda belə bir geniş dəhlizi var. 2-ci mərtəbəyə qalxmaq üçün pilləkəni, pilləkənə mərmər döşənibdir, göründüyü kimi. Ev qeyd etdim kimi e, monolit betonludur mərtəbə arası. Gödəklizdən sağ tərəfdə belə bir geniş mətbəx yerləşir. Kombi sistem hər otağa çəkilibdir. Bura zal otağı. Geniş bir zal otağı var, işıqlı. Geniş bir zal otağı var və kondisioner üstündə işıq xətti çəkilibdir. Orda pəncərə üstündə karniz altı üçün yer hazır qoyulubdur. Pəncərəsi isə yola baxır yola baxır və bu qarşıdan marşrut şiyir. Döşəməsi laminatdır. Daha dəhlizi və hər bir otaq qeyd etdim kimi dəhliz açılır. Bura isə hamam otağı birinci mərtəbədə. Mətbəx kafeldir. Və pirəkan altında belə bir yer saxlanılıb ki, burada da müəyyən əşyalar yerləşdirmək üçün istifadə etmək olar. İndi isə ikinci mərtəbəyə qalxaq. 1-ci mərtəbədə 3 yataq otağı, hamam otağı və eyvanı yerləşir. Dəhlizdə də belə bir pəncərə qoyulub ki, həyətə baxır. Bax, məsələn elə bu yoldan maşruq düşür. Bura eyvandır. Ətraf göründüyün kimi yaşayışdır, yəni maşruq yolu. Məktəb isə bu yaxınlıqda yerləşir. Bura bir yataq otağı, ikinci mərtəbədə, ikinci mərtəbədə qeyd etdim kimi 3 yataq otağı yerləşir. Otaqların hər biri göründüyü kimi işıqlı otaqlardır. Sanat qaydasındadır, çıxarış mülkiyyətidir. Notarial kontorda alıb-satqiə gediləcəkdir. Mərtəbə arası qeyd etdim kimi manolit betondur. Evin başlanğıc qiyməti 93.000 manat təyin edilir. Bura isə hamam otağıdır. 93 min manat deyilir, real alıcıya endirim olunacaqdır. Hər kim alırsa Allah xeyrini versin.